Ötən gün Soçidə Belarus lideri Aleksandr Lukashenko ilə görüşdə Rusiya lideri Vladimir Putin bu ölkəyə nüvə silahlarının iyulun 8-nə qədər yerləşdiriləcəyini açıqladı. Putinin bu açıqlaması Qərbdə ciddi təşviş ilə qarşılanıb. Qərb mediası nüvə silahlarının yerləşdirilməsi prosesinin həddən artıq sürətlə icra edildiyindən təəccüblənib və bu tarixin təsadüfən seçilmədiyinə diqqət çəkib. Bəzi ekspertlər isə bunu 11-12 iyul tarixlərində Vilniusda keçiriləcək NATO sammitinə Rusiyanın cavabı kimi qiymətləndirir. Maraqlıdır. Kremlin Belarusa nüvə silahlarının yerləşdirilməsi nədən xəbər verir? Rusiya bununla nəyə nail olmaq istəyir? Mövzunu qlobala şərh edən politoloq İlxan Şahinoğlu deyib ki, Rusiya lideri Vladimir Putin səhvlərindən dərs çıxarmaq yerinə daha böyük səhvlər edir. Rusiyanın Belarusa nüvə silahlarının yerləşdirilməsi çox ciddi strateji səhvdir. Məsələ ondadır ki, vaxtilə SSR-nin nüvə silahı 4 respublikada, Rusiyada, Ukraynada, Belarusda və Qazaxstanda olub. Putin hazırki reallıqlar ilə hərəkət edir. Lakin gələcək perspektivdə onun nəyin gözlədiyini düşünmür. Misal üçün, Belarus lideri Aleksandr Lukashenko bugün Putinə tabidir. Lakin Belarusun yeni lideri bu xətti tutmaya da bilər. O da Ukrayna kimi Belarusu qərbə inteqrasiya etdirsə, nüvə silahları Kremlin özünə qarşı tuşlana bilər. Politolog hesab edir ki, Ukraynadan fərqli olaraq Belarus gələcəkdə nüvə silahlarını Rusiyaya verməməlidir. Ukrayna müharibəsi göstərdi ki, bu yanlış qərar idi. Ukraynanın nüvə silahı olsaydı, Rusiya bu ölkəyə qarşı işğalçı müharibəyə başlamağa risk etməzdi. Minsk də bundan dərs çıxarıb, Belarus gələcəkdə həmin nüvə silahını Rusiyaya qaytarmayaraq, onu ərazisində saxlamaq haqqını tələb edə bilər.